Bolgor! Çomalı! İsmayıllının Zərnava kəndini sel basıb. Təbii fəlakət nəticəsində bir nəfər atı ilə birlikdə selə düşüb. Çomalı! Fövqəladə Hallar Nazirliyi Respublika ərazisində güclü yağış yağması və dolu düşməsi ilə bağlı məlumat yayıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, ötən gün Respublikamızın bəzi ərazilərinə güclü yağış yağması və dolu düşməsi bir sıra fəsadlara səbəb olub. Belə ki, Nazirliyin 112 qaynar telefon xəttinə, Tərtər rayonunun Ağkənd, Dəmirçilər və Həsənqaya kəndlərinə və Göranboy rayonu ərazisinə yağan intensiv yağışlar səbəbindən fərdi evlərin və həyatyanı sahələrin kənd yollarının su basmaya məruz qalması barədə məlumat daxil olub. Dərhal əraziyə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti və Qarabağ Regional Mərkəzinin qüvvələri cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması, həmçinin ərazini tərk etməkdə çətinlik çəkən şəxslərin təxliyəsi həyata keçirilib. Göranboy rayon icra hakimiyyətindən bildirilib ki, Göranboyda baş verən təbii fəlakət səbəbindən 25-ə yaxın fərdi yaşayış evinin dam örtüyünə və zirzəmisinə, 5 ədəd minik avtomobilinə, 5 hektar nar bağına və 35 hektar taxıl sahəsinə ziyan dəyib, 4 baş iri buynuzlu malqara və 200 ədəd ev quşları tələf olub. Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək sel və daşqından qorunmaq üçün sel və daşqın təhlükəli ərazilərdən uzaq durmağı, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmağı tövsiyə edir.